Sen ben Mehmet. Ben yanımdaki. Evet. Herkese selamlar, bu gün hoş geldiniz. Bugün sizinle 1 manata kim çok ərzaq alacak challenge edirik. Axırında cəza var. Cəza isə başdan aşağı soyuq su tökmə cəzalıdır. İndi isə can keçək. Semiska. Və yo, nə istəsə alacaq da 1 manata. Və bu videoya 15 like gəlsə, 15 like gəlsə nə edək? Biz bacararıq kommentlərdə Pepsi videosunda. Hashtag-lə biz bacararıq. Bu yanda ya bu yanda görə bilərsiniz. Neyse dostlar, keçdik videomuza. Dostlar, indi biz gedirik marketə. Baxın, ikimiz də video çəkirik. Gedirik ayrı-ayrı telefonlarla çəkirik. Montajı çox çətin olacaq. İndi gedirik marketə. Gedirik, görək başımıza nə gəlir. Hə, gəl biraz tez-tez Bu arada Lənkərandayıq. Bəli, Lənkəranda. İstəsəz vlogda. Daha doğrudan 15 dəqiqə gəlsə vlog çəkəcəyik Lənkəranda. Bir gün şey, Məhəmməd və Kənanın bir günü Lənkəranda. Baxın, belə Lənkəranda. İndi eyni marketə gələcəyik düzdür. Amma böyük market. Ayrı-ayrı kamerayla. Bəli, böyük market. Şey, pis görünə bilərik ekranda, çünki gündür. Bu gün bunu nəsən çəkirik. Bu gün 5-ci gündür. Ya 6. Ya 5 ya 6. Hay. Neyse dostlar, günün də vaxtını itirmişik. Şey. Dediyimiz kimi kanalımıza abunə də olun, Instagram hesablarımızı da takip edin. Yəni dediyimiz kimi aktivik. İndi Instagram hesablarımız çıxdı ekranda. Onu da takip edin. Görürsünüz, danışır. Mən də bu arada deyirəm ki, kanalımıza abunə olun. Yəqin ki, səsimiz gəlir, yəqin ki, gələr də, çünki külək zat yoxdur. Hə, o da yaxşı oldu. Hə. Dostlar. Bu arada cəzamız soyuq su, yəni soyuq su başımıza tökəcək. Yəni ucudan başına tökəcək. Hə, Galina Blanka, Semiçka zat. Hə, hər şey ala bilərik. Yəni fərq yoxdur. Hə. Aralar alacağız da. Mən 10 qəpik. Eyni şeylər almıraq ha. Dostlar, bunlardan alıram. Alma da sən eyni şeyləri. Git özümə başqa şey də al. Məndə 20 qəpik oldu o şey. Baxın dostlar, 2 dənə şey aldım, baxın. Qabaq. Məndə də 40 qəhvə elədi, burada gördüyünüz kimi. Bu 10, bu 10, bu da 2, 20. Bir yerdə 40 elədi. Gördüyünüz kimi. İndi, mən, indi burada 20 qəhvə idi bu. İndi mən elə bir şey götürəcəm. Kofi, 10 qəhvəli kofi olsaydı 10 qəhvəli alardım. Çünki, dostlar, çox soyuqdu. Həm də ki, o bir dənə ondan aldı. Mən də elə bir şey almalıyam ki, məndə ondan çox olsun. Masa düzəl. Sən nə al? O iyi sən. Mənim şeylərim nə olma? Dostlar, baxın, indi qəpə bunlar da almadım. Nə qədər elədi məndə? 40 qəpə elədim. Sonra nə aldım? Baxıram, baxıram. Bura baharı, sonra... Mənim aldıqlarım nədir? Gördüyünüz kimi, indi saçıyım. Dostlar, buralığa baxıram, ucuz şey tapmam. Aha, 10 qəpik bir dəndir. Yox, 40 qəpikmiş. Bu
Çünkü ben de soğukta ölmek istedim. Confi. Ben de bunlardan aldım. Ben bunu aldım. Şimdi bu 10, bu 10, bu 20, bir yerde 40 kapik. Bunları da bir yerde 60 kapik. Sen aldın. Sure. Ben de bunları da aldım. Pardon, bir mantel aldım. Ha. Dostlar, heç nə yoxdur ucuza. Belə baxıram, ona görə ən ucuzlarını seçməyə çalışacağam. Məhəmməd, sən də danmış. Və bundan bir dənə aldım, baxın, krokant belə 20 qəpiydi. Oldu məndə 20, 20, 60 oldu məndə. 60-ın üstündə bir dənə də 20 qəpiyə şey aldım. Və 1 manata da. Mən 1 manata bəlkə tamamladım. Baxın dostlar, bundan da aldım. Dostlar, baxın, mən belə aldım bu qədər, tam 1 manat eləməkdir. Məhəmməd, mən aldım, sən qutardın. Sən aldın. So, qutardın 1 manat elədin. So, mən gedirəm, qas. Sağ ol. Dostlar, görəyə nə qədər tutacaq? Bayan 20 qədər. Bir manat, dostlar, gördünüz üçün 1 manat. Daha verdim 1 manatındır. Evdə sayacaq. Sağ olun. Baxın, bir baxın, belə aldıq. İndi gedirik evə, evdə görüşək. Sağ olun. Mənə bura qoydum. Bir yerdə, bir mat elədi. Bir mat. Yox, daha bir dəcə. Ha. Bir yerdə, sağ olun. İndi gördüyünüz kimi aldım. İndi sən çıxıram. İndi aldıq, baxın, dükandan gördüyü, çəkdiyi, çəkilişlə elədiyi aldıq. İndi görə evdə neçə donacaq, hələ saymamışıq. Evdə saysaq, kimdə az olsun başından soyuq su tökəcəyik, yəni paltarla tökəcəyik. Əgər eyni olsa isə ikimiz də tökəcəyik, ikimiz də razıyıq, sizlər üçün hər şey eləyirik. Gəlin indi, gedək evə tezliklə. Artıq az qalıb, evə yaxınlaşırıq. Baxın, günün istisində sizlər üçün getdi video çəkməyə, özə Lənkəranda ayaq dediyim kimi. Əgər like gəlsə... Əgər inanmırsınızsa, göstərə bilərdim. Baxın, 15 dənə, 15 like gəlsə, 15 dənə nə idə? 15 like da, 15 like gəlsə... Və abunə olmaq, onu tutmayın. Bəli, 15 like gəlsə şey olacaq, Lənkəranda vlog çəkəcək, yəni bir günümüzü nə çəkəcək. Hə, bazar, hər yerdə də, yəni bazara istəsiz gedərik, hər yerə gedərik, amma axır ki, siz like atın və videolarımızı bəyənin, abunə olun. Elə bil Pepsi videosunun altında yazmışdım ki, bizə, biz... Hə, bəli, onu da qoydayım. Baxın, dostlar, bura diqqətlə qulaq asın. Peştik biz bacararıq adlı, yox, peştik biz bacararıq başlığı ilə kommentləri bizi yazın və challenge-lar yazın. Məhəmməd Əliyev adlı... Biz də onları eləyəcəyik. İnstagrama da yaza bilərsiniz, yəni. Hara istəyirsiniz yazın, hashtag biz bacararıq, biz bacararıq. Birləşik yazın, əgər o yorumlar gəlsa, biz eləyəcəyik. İndi gəlin evə gedək, orada çəkilişi davam etdirək. Və indi dostlar, artıq küçəyə girdik. Az qalca, biraz sessiz gedək. Dostlar, yəqin ki, pis görünürük, yəni üzümüz, zadımız görünmür, amma nəyinəmək olar, çünki gündür də, biz də bacardığımız qədər yaxşı seçməyə çalışırıq, çölcə ilə gedirik, amma görünmür deyəsən. Komment, əgər bu videolarda bizə yaxşı komment
yazan olsa ona... gələn videoda ən yaxşı kommenti göstərəcəm, yəni videoda şəklini göstərəcəm, adını da göstərəcəm kanalının. Ona görə yaxşı kommentlər yazın və like olub abunə olun. Artıq 200 abunə keçmişik, yaxşıdır. 300-ə bir dənə test çatsaq yaxşı olar. 300-400 belə yaxşıdır. Ona sonra inşallah görək verir. Baxın, indi biraz səs ola bilər ağaclardan zaddan, həşəratlardan zaddan, səsdir, quşun zaddan. Ona görə, yəni, belə aldığımız şeyləri indi sayacaq. Məhəmməd sayıda, Məhəmməd birinci özün üçün sayıdır, neçə dəndir? Baxın, bir, iki, göstər, göstər. Üç, görünür. Yaxşı göstər. Dörd. Beş və altı. Məhəmməd altı da oldu, onu qırağa qoy elə, yerə qoy bura, hə, kloka qoy. İndi mənimkilərə baxın, görək məndə neçə var. Altıdan çox olsa Məhəmmədin başına sökəcək. Bir göstərək, baxın, bir. İki. Üç. Baxın, üç. Dörd. Beş. Və altı. Məndə də altı. Altı yerə də yerə düşdü. Elə bu da 6-dır. Baxın, 6 olur. Və dostlar, dediyimiz kimi başımıza o an gəldi. İkimizi də başına su tökülür. Gidiyorum bir şey demədən, arkamı dönmədən, şikayet etmədən, heç bir şey almadan, bir şey vermədən, yol ayrılmış görmək. Dostlar, indi biz suyuz alı hazırlayaq, baxın elə, burada da başımıza su tökəcəyik, sağ olun, salamat qalın. Dostlar, indi su götürdük, gəldik, birinci Məhəmməd mən başıma tökəcək, tökməm, o başımdan burada. Hamısını tök. Ya. Dostlar, bun buzlu. İndi mən vedrəni doldurub gələcəm Məhəmmədin başına tökməyə. Gəldi indi. Dostlar, indi mən də vedrəni gətirdim. Baxın, doldu. Məhəmmədin başına tökməyə. Mənim kimi əy. Hə. Nə tərdi? Dostlar, baxın, vedrə qutardı. Dostlar, bu videomu bu qarşıma qalın. Yaxşıdır, bun buzda. Dostlar, bu videomuz da bu qədər idi. Videoya like atmağı, kanalımıza abunə olmağı unutmayın. 15 like-da Lənkəran vlogu gələcək. Və sağ olun, salamat qalın.